Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Qarabağda lokal antiterror tədbirlərində şəhid olanların siyasi yenilənib. Antiterror tədbirlərində şəhid olmuş daha 5 hərbiçinin adı Müdafiə Nazirliyinin açıqladığı yeni siyahıya əlavə edilib. Beləliklə, antiterror tədbirləri zamanı şəhidlərimizin sayı 191-dən 203 şəhidə qalxıb. Allah rəhmət eləsin. Azərbaycan Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları Qarabağda separatçıların dırnaqarası keçmiş prezidenti Raiq Arturyanı saxlayıblar. Hazırda onun Bakıya gətirildiyi deyilir. Qeyd edək ki, Qarabağdakı separatçıların keçmiş dırnaqarası prezidentləri Arkadi Qugasyan və Baku Sakyan Daşnakistun Partiyasının Qarabağ təmsilçisi və separatçı rejimin keçmiş parlament sədri David İşxanyan törətdikləri cinayət əməllərinə görə barələrində aparılan cinayət işləri üzrə Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən Bakıya gətirilib. Ermənistan parlamenti bugün oktyabrın 3-də Beynəlxalq Cinayət Məhkəməsinin Roma nizamnaməsini ratifikasiya edib. Bu isə o deməkdir ki, Putin Ermənistan ərazisinə gəlsə, həbs ediləcək. Qeyd edək ki, 17 mart 2023-cü ildə Beynəlxalq Cinayət Məhkəməsi Ukraynada hərbi cinayətlər, insanlığa qarşı cinayətlər və soyqırımla bağlı araşdırmalardan sonra Rusiya Prezidenti Vladimir Putinin həbsinə order verib. Parlamentin iclası zamanı Ermənistan və Mənim Şərəfim müxalifət ittifaqları Roma nizamnaməsinin müzakirəsini boykot edərək parlament zalını tərk ediblər. Nəzərə alaq ki, Ermənistan 1999-cu ildə Roma nizamnaməsini imzalasa da onu ratifikasiya etməyib. 2023-cü il sentyabrın 1-də Ermənistan hökuməti Beynəlxalq Cinayət Məhkəməsinin Roma nizamnaməsini ratifikasiya layihəsini parlamentə göndərib. Lakin bundan sonra Rusiya davamlı şəkildə Ermənistana xəbərdarlıq göndərərək nizamnaməni imzalamamağa çağırıb. Ermənistanın son addımının Rusiya ilə münasibətləri daha da gərginləşdirəcəyi gözlənilir. Bir daha qeyd edək ki, 2023-cü il mart ayında Beynəlxalq Cinayət Məhkəmə Palatası Rusiya Prezidenti Vladimir Putin və uşaq ambusmanı Maria Vova Belovanın həbsinə order verib. Hazırda həbsdə olan Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili Azərbaycan tərəfindən Qondarma Dağlıq Qarabağ Respublikasının dırnaqçı dövlət naziri vəzifəsində çalışmış Ruben Vardanyan və separatçıların dırnaqçı prezident aparatının rəhbərinin müavini və digər müxtəlif vəzifələrdə işləmiş David Babayanın həbsinə münasibət bildirib. Gürcü siyasətçi bu barədə öz Facebook hesabında paylaşım edib. Ətrafımızda xeyir və şərin qarşıdurması baş verir. Azərbaycan Rusiyanın Ukraynada apardığı müharibəni fəal şəkildə dəstək İlyan Ruben Vardanyanı, eləcə də Abxaziya Respublikası və Cənubi Osetiya Respublikası ilə əlaqələri inkişaf etdirən dırnaqçı Xarici İşlər Naziri David Babayanı həbs edib. Qeyd etdiyim, işğal olunan ərazilər öz tərəfdaşlarını itirib, çünki qondarma rejim özünü buraxdığını elan edib deyə Saakashvili vurğulayıb. Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel erməni əhalinin Qarabağı tərk etməsini etnik təmizləmə cəhdi kimi qələmə verməkdən çəkinib. O, bu barədə Euronews-a müsahibəsində bildirib. Azərbaycan-Ermənistan münasibətinin normallaşmasından danışan lider qeyd edib ki, sülh hər iki tərəfin öhdəliklərini müəyyən edə biləcəyi danışıqlar tələb edəcək. Onun sözlərinə görə erməni sakinlərin hüquqlarının və təhlükəsizliyinin qorunması üçün Azərbaycan tərəfi böyük məsuliyyət daşıyır. Charles Michel əlavə edib ki, Qarabağı tərk edən erməni sakinlərin böyük bir hissəsi hazırda Ermənistandadır və buna görə də Avropa İttifaqı bu ölkəyə humanitar yardım çatdırmalıdır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, oktyabrın 4-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir. Yarımadanın bəzi yerlərində yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 15-18, gündüz 19-24 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunundan 760 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 70-80, gündüz 50-60% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir leysan xarakterli yağış yağacağı gözlənilir.
Ərər yerlərdə intensiv və güclü olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimal var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Qərb küləyi arabir güclənəcək. Qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 14-18, gündüz 20-25 dərəcə isti. Dağlarda gecə 1-5, gündüz 5-9 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə hələlik.